3 vur kök altında 200x kubu ifadəsini sadələşdirin. Gəlin ilk olaraq 200-ü vuruqlara ayıraq. Biz bilirik ki, 200 2 vur 100-dür. 100 isə tam kvadratdır. 10 vur 10 100-ə bərabərdir x kubu həddini sadələşdirərsə olsaq, bu x kvadratı vur x-ə bərabərdir. Elə isə gəlin bunu yazaq. Bu ifadəni yenidən yazacağam. Deməli, bərabərdir 3 vur kök altında 2 vur 100 vur x kvadratı vur x. Gəlin kök altı işarəsini uzadaq. Deməli, x kvadratı vur x x kubudur. 200 isə 2 vur 100-dür. İndi biz kök altı ifadəni bu hədlərin hasilinin üstü 1/2 kimi və ya bütün hədlərin hər birinin kök altı ifadəsini xasili şəklində yaza bilərik. Elə isə bu bərabərdir 3 vur kök altında 2 vur kök altında 100 vur kök altında x kvadratı vur kök altında x. Burada altında mavi xətt çəkdiyim hədlər bunlardır. Narıncı xətt çəkdiklərim isə bu hədlərdir. Bunu hesablamaq elə də çətin deyil. Burada bir üçümüz var. Deməli bərabərdir 3. Sonra isə gəlin bu həddi işarələyək. İlk olaraq buna baxaq. Kök altında 100 nəyə bərabərdir? Kök altında 100-dən nə çıxır? Burada fət qiymətə baxırıq bu 10dur çünki 10 vur 10 100 edir deməli 3 vur 10 Bu buradakı hədddir. Kök altında x kvadratı nəyə bərabərdir? Bu x-ə bərabərdir. X vur x x kvadrat edir. Deməli vur x. Deməli biz bu həddə baxdıq. Buna da baxdıq və buna da. Burada qalan iki həddən kök ala bilmirik. Elə isə vur kök altında 2 vur kök altında x. Deməli vur kök altında 2. Son olaraq vur kök altında x. Əgər bunu sadələşdirsək 3 vur 10 vur x bizə 30x verəcək. Sonra da bu ikisini birləşdirə bilərik. Kök altında 2 vur kök altında x kök altında 2x deməkdir. Deməli, vurulsun kök altında 2x. Beləliklə ifadəni sadələşdirdik.